3 sot yarımın içində qapıya ezən asfalt da, əziz izləyicilərimiz. Əsas yolla da 100-150 metr məsafəsi var. Maşdağı Zabrat yolunda Savalan yaşayış massivinin giriş hissəsindədir. 218 kvadrat, 6 qarajlı. Həqiqətən bu evdə Azad yox yoxdur da qardaşım sən. Pultla idarə olunan darvazasına kimi, həyətində söhbətgahına kimi, kombisinə kimi, hamam aksesuarına kimi, həyətində sanitar qovşağına kimi. Bax görürsən əl yumağı da sanitar qovşağının yanında orada yer düzəldiblər. Həqiqətən kamera sisteminə kimi. Əsas məsələ, əziz izləyicilərimiz, evimizin də tikintisinə söhbət yoxdur. Yəni kəməri, bünövrəsi, 2 dənə evdə kəmər var. Altında otaqları var. İstəsəz təmir eləyin, əziz izləyicilərimiz. Alt mərtəbəsini təmir eləyin, olsun 8 dənə otaq. Azad, bura neçə otaq idi qardaşım? Yuxarı 5 otaq. 5 otaqdır. Aşağıda İkinci mərtəbədə 5 otaqdır. 12 metr uzunluğunda da qarajdır 3 maşınlı. 12 metr uzunluğunda 3 maşınlı qarajımız. Evimizin sağ tərəfindən arxasına keçid, əziz izləyicilərimiz. Gəl birinci mərtəbəsini göstərək. Buranı çək Azad. Burada da 3 otaqdır. Burada da ki 3 dənə otaqdır. Görürsüz? Özü də ki necə lazımdır. İnşa olunan evdir. Gəl bura. Kombi, qardaşım, gəl qalx yuxarı. 5 dənə də otaq ikinci mərtəbədədir. Gözəldir, qiymət təklif olunur ay və ya. Həqiqətən dəyərlidir. Bunun yanında var idi evlər. Onlar satıldı. Bir dənə Allah alanı da satanı da xeyir versin. Burada bizim başmaq çıxardanımızdır. Hə, daxil olaq evin içinə Azad. qabağımıza çıxardır. Ayaqqabılarımızı çıxardaq, tərtəmiz daxil olaq. Bəh, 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 bəh. Dekorativ güzgümüz. Xalça da sərilib ayağımızın altına, radiatorlar necə qoyulub. Mətbəximiz, əziz izləyicilərimiz, mətbəximiz də genişdir, eyvanı da mətbəxdən çıxışı var. Gəl Azad, gəl. Videomuz çox uzun düşməsin. 4 dənə yataq otağı var evdə, 4 dənə. Bax bu birinci yataq otağı. Bax bu ikinci yataq otağı, əziz izləyicilərimiz. Həqiqətən gözəl təklifdir. Almağa tələsin. Həm evin, həm torpağın kupçası iləndir. Az. Burada bizim üçüncü yataq otağımızdır. Burada bizim dördüncü yataq otağımızdır, Azad. Allah alanı da, satanı da xeyir versin. Arzusunda olanlar da qismət. Arası var. Bax, burada hamam otağımız, isti döşəmə, aksesuarlarımız da keyfiyyətli görürsünüz. Tavanımız da gizli işıqla yığılıb hamamda. Gəl qonaq otağını çək. Əsas məsələ geniş qonaq otağıdır. Stadion. Bəli, bəli, bəli. Paket kupça Azad. Start qiymətimiz 160 min manat təklif olunur. Almağa tələsin, səhifədə nömrə qeyd olunub. Əlaqə saxlayın.